Salam əlbəttə kanal əzizlərimiz. Vənə məsəhəsiz Qəsəbəsində, Masəhəsiz Qəsəbəsinin mərkəzində <laughs> 53 kvadrat 2 otaqlı mənzilə mən sizi təqdim edirəm. Xatırladım ki, evimiz 2 mərtəbədən ibarətdir. Və buradan xatırlayın, burada solda ev deməli aşağı satılacaq. Evlə 2 dənə elekdə təvar çıxacaq. Bir soyuducu ilə bir də paltaryan maşını çıxacaq. Qalan evdə nə görülürsə, hamısı evimizin içində qalacaq. Burada solda bax belə bir qaldıroq tutvar burda. Bax bu qaldıroqda qalacaq. Bura mətbəxidir. Solda bir yataq otağı, bir yataq otaq burda. Yəni fərq odur, bu qonaq otağıdır, bu yataq otağıdır. Fərq odur hansının necə istifadə eləyə bilər. Burada sağda isə sanuzemiz mövcuddur. Evimiz hələ qəssəmanlı, yəni ikinci ev kimi istifadə olunur bu döşəmək gördüyünüzdə daha da döşəmə drenaj bura istipolla təsirs olunur, sanuzenda istipolla təsirs olunur. Bura isə yeməyimizin mətbəxidir. Bax belə bir mətbəxdir. Mətbəx də gördüyünüz kimi, yəni yetəncə genişdir. Stosul da burada qoyub rahat nahar etmək olar. Yəni stosul da daha da qoyur. Bu stosumuz da qalacaq burada. Bax belə bir gözəl mətbəxiniz də qalacaq burada. Üz mərmərdən təsirs olunub, kombi sistemi çəkilib. Porsemimizin balkonudur. Balkon da tənzi genişdir. Burada bütün vitasən ki mövcuddur. Düz mərkəzin üzərində yerləşir. Şok marketin yanında yerləşir evimiz. Bir də xatırın 53 kvadrat ə, 53 manata tam əşyaları da satılır. Binə razı endən paltaryan maşın çıxacaq. Bahalı qapılar qoyulub onu göstədimsə. İnternet xəttidir. Su, işıq hamısı ilə mövcuddur. Sentyabr ayında inşallah biz yanamaz. Allahdayan olsun. Xazına kimi evin veriləcək dado taşlı çəçiklər qoyulub. Yəni sentyabrda axırına kimi evimizin qazı da tam veriləcək. Burada gördüyünüz sanuzədir, tənzil genişdir, yuxarısa asma tavanla təsdiq olunub. Çəçiklər kimi olub. Bütün avadanlıq borcu gördüyüz avadanlıqda qalacaq. Bu otağımız isə yataq otağıdır. Bax belə bir yataq otağıdır. Burada da gördüyünüz hams ev içində qalacaq. Döşəməsi laminat döşəmədir. Bax belə bir yataq otağıdır. Yəni otaq -otağı yer tənzil genişdir və buradan ailəmənd qoyub ki, evimiz havalı işikli olsun. Qapılar da gördünüz, baxlı qapılar da. Bura isə evimizin qonaq otağıdır. Qonaq otağı düz yataq otağı kimi istifadə olunur. Yəni bu yataq otağını tam bura keçitmək olar ki, şifadır keçməyəcək, buradan qonaq otağı kimi istifadə olunusun. Bax, belə bir evimiz var. Hörmətli Xan azlərimiz. 53.000 manatda satışa çıxıb. Real alıcılarından sözsüz ki, endirim olunacaq. Bu gördüyünüz bax taxtdır, şpanerdir. Bax bunlar hamısı evimizin içində qalacaq. Hal-hazırda belə bir evi kirayə vermək minimum 3350 manatdır onda xatırladımsa. Yəni bu günkü 3350 manat. Bax belə evlərə kirayə istəyənlər çoxdur. Təcili olduğuna görə yəni qiymətini gəl endirib olunacaq. Ətraflı məlumat üçün zəhmət olmasa kanalımıza abunə olma, video bəyənmə unutmayın. Yeni satışa çıxan evlərlə ilk növbədə biz danışırıq. Beləsiz inşallah ev olməyən insanlar Allah təala belə gözəl evlər qismət etsin.